Ermənilər Qarabağ münaqişəsi ilə bağlı 30 il ərzində ölü nöqtədən bir addım belə tərpənə bilmədilər. Onlar bu illər ərzində əlverişli şəraitə malik ola-ola heç nəyə nail ola bilmədilər. Nəticədə bu əraziyə nəzarəti itirdilər. Nə qədər əqli cəhətdən geridə qalmış xalq olmalısan ki, 30 il nəzarətin altında olan torpaqları itirəsən. Kütbeyin xalq dar düşüncə. Kanal 13 Axaraz Astinadan xəbər verir ki, bu fikirləri Beynəlxalq Avrasiya Hərəkatının lideri Rusiyalı filosof Aleksandr Dugin bölüşüb. Onlar hər şeyi etməyə macal tapdılar. Qarabağda mümkün olan hər şeyi dağıtdılar. Rusiya ilə münasibətləri çorladılar. Paşinyanı seçdilər. Rəsmi Bakının bütün təşəbbüslərini blokadaya saldılar. Nəticədə hər şeyi itirdilər. Bəs indi elə həmin Ermənistan hökuməti sizcə ağıllanıb, hansısa qaydalara riayət edəcək, hansısa Ermənistanda tam ağlasığmazlıq müşahidə olunur. İndi ermənilərdən tez toparlanacaqlarını, özlərinə gələcəklərini və normal xalq olacaqlarını gözləmək real deyil. Odur ki, Azərbaycan səbirli olmalıdır. Hələlik Ermənistan tərəfindən hansısa adekvat addımlar gözləməyə dəyməz, Rusiyalı ekspert qeyd edib.